Başlıyor. Kumay! Komandan atın. Qırğızistan Tacikistan sərhədində Batken adlanan ərazidə atışma olub. Məlumata görə gərginlik ötən axşamdan başlayıb. İlk olaraq hər iki tərəfdən yerli sakinlər bir-birinə daş atıb. Daha sonra isə silahlardan atəş açılmağa başlayıb. Hadisə nəticəsində Qırğızistan tərəfdən bir nəfərin öldüyü, bir neçə nəfərin yaralandığı deyilir. Tacikistan tərəfdən isə İsfar şəhər meri də daxil olmaqla 3 nəfər yaralanıb. Öncə yerli saatla saat 20'də 31 nəfər yardım üçün səhiyyə müəssisələrinə müraciət etdiyini diqqətinizə çatdırım. Bu barədə Səhiyyə və Sosial İnkişaf Nazirinin birinci müavini Aliza Soltanbekova açıqlama verib. Onun sözlərinə görə onlardan biri ölümcül, biri ambulator, qalan 29 nəfər isə müxtəlif dərəcəli bədən xəsarəti ilə regional xəstəxanalara yerləşdirilib. Sərhəddəki insidentdən sonra Bişkekdə hökumət evinin qarşısında aksiya başlayıb. Vətəndaşlar Prezident Sadır Caparov və Milli Təhlükəsizlik Komitəsinin rəhbəri Kamçıbek Taşıyevdən dərhal sərhədə getməyi və müharibəyə çevrilə biləcək qarşıdurmanı dayandırmağı tələb edirlər. Lakin Təhlükəsizlik Komitəsinin rəhbəri Kamçıbek Taşıyevin səhər saatlarında müayinə üçün Almaniyaya getdiyi bildirilir. Qırğız Respublikasının Prezidenti Sadır Caparov bugün Qırğızistan Respublikası hökumət üzvləri ilə Batken bölgəsindəki sərhəd məsələsini, Qırğızistan-Tacikistan hissəsindəki vəziyyəti əməliyyat görüşündə müzakirə edib. Xarici İşlər Nazirliyinə vəziyyətin diplomatik kanallarla sülh yolu ilə nizamlanması üzərində işi davam etdirmək tapşırılıb. Bugün eyni zamanda Qırğızistan parlamentində də dövlət sərhədləri məsələsinə baxılıb. Deputatlar vəziyyəti həll etmək üçün bir sıra təkliflər veriblər. Eyni zamanda 5-6 millət vəkili Batken vilayətinə sabah gedəcəkləri barədə məlumat da yayılıb. Hazırda sərhəddə vəziyyət gərgindir. Hər iki tərəf əraziyə əlavə hərbi texnika cəlb edib. Qırğızistan parlamentinin sədri Tacikistana xəbərdarlıq edərək bildirib ki, Tacikistan tərəfi təxribatlara gedərsə, onlara cavab vermək üçün kifayət qədər hərbi gücləri var. Bugün Avrasiya Hökumətlərarası Şurasının iclasından dərhal sonra Qırğızistanın baş naziri Uluqbek Maripovun Tacikistan baş naziri Kohir Rasulzadə ilə planlaşdırılmamış iki tərəfli görüşü nəzərdə tutulur. Hökumətin mətbuat xidmətindən verilən məlumata görə iki ölkənin hökumət başçıları Qırğızistan-Tacikistan dövlət sərhədindəki mövcud vəziyyəti müzakirə edəcəklər. Milli Təhlükəsizlik Dövlət Komitəsinin Sərhəd Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə isə Qırğızistan tərəfi Qırğızistan-Tacikistan dövlət sərhədindəki hərbi mövcudluğunu gücləndirir. Mənbənin məlumatına görə tərəflər arasında qarşı durma, hər iki tərəfdən də silah istifadəsi daxil olmaqla davam edir. Bildirilir ki, Batken vilayətinin Batken bölgəsində yerləşən Qalavnoy yaşayış məntəqəsi Qırğızistan tərəfinin tam nəzarəti altındadır. Qeyd edək ki, iki ölkə arasında sərhəd üstündə mübahisə uzun müddətdir ki, davam edir. Sərhədlərin müəyyənləşdirilməsi üçün 19 ildir ki, hökumətlər arası komissiya fəaliyyət göstərsə də, hələ də xeyli mübahisəli ərazi qalmaqdadır. Dünəndən bəri davam edən gərginliyin səbəbi isə Qırğızistan tərəfinin bildirdiyinə görə Tacikistan tərəfinin Batken bölgəsinin Koktaş kəndindəki Qalavnoy su paylama məntəqəsi yaxınlığındakı elektrik dirəyinə video nəzarət kamerası quraşdırmasıdır. Yerli qırğızlar həmin avadanlıqların çıxarılmasını tələb edib və nəticədə qarşı durma baş verib. Xatırladaq ki, Qalavnoy su paylayıcısı Qırğızistan ərazisindəki əsas su anbarlarından birini dolduran kanalların mənbəyindədir.